Varım yoxum, bir dənə oğlum var idi onda. Vətən yolunda sənəsini qabağa verdi, canını fərman elədi. Şəhid anaları çox ürək yangılı bala yolu gözləyir. Mən onu deyə bilərəm, heç nə yox. Nətər uşaqlıq olub, elə də böyüklük olub. Hamının yanında özünə hörmət qazanır. General onu çox istəyirdi mənim oğlumu. Deyirdi, Məmmədov, bu postu həqiqətən sənə unutmayayım. Burada bir dənə sənsə. Həmiş, mənə deyirdi, ay dedə, mənim dostum, o falan kəs general mənim dostum. Sən demə, həmin ölən general ondan sonra, bir iki gün sonra öldü. Hərbiyə özü getdi. Heç bizə dedi ki, tək uşaqsan. Dedi, yox dedi, mən gedib gəlmişəm. Bütün bərkə boşa düşmüşəm. Özü meyilinlə getdi, özü xoşluğunla getdi. Mən dedim, getmə, dedi, yox. Ay bala, getmə, dedi, yox, dedim, mən kimdən balacıyam? Tərtərin ən qanlı döyüşdü yerlərində olubdu. Dəfələrlə biz onu, nə tər deyim, ağır günlər keçirdibdi. Vətən yolunda döyüşən olubdu. 25 dəqiqə qabaq danışmışdım, dedi, ay dedi, vuruşuq, heç nə yoxdur, bu arada biz qorxmuruq. Sonra da telefonu götürmədi. Ondan bir xeylək keçdi, hələ bir şeylə məni oyundurdu ki, biri dedi yaralıdır, biri dedi əyağından yaralanıb, biri dedi əlindən yaralanıb. Ancaq mən hiss elədim ki, onun başında nəsə bir xata var. Saat haradasa 12-nin yarısında bildim mən. Ondan sonra özümə döy, öldür, nə xeyri var, getdi. Tək vətən sağ olsun. Sonra axşamüstü dedilər ki, məndən gizlətdilər, axşamüstü dedilər ki, belə-belə. Bu da mənə çox pis təsir elədi. Ana nətər olmalıdır? Ananın sözü qutaran gedirdi, belə yerdi. Mən hələ elə bilirəm, yuxu görürəm. Mən hələ hiss eləmirəm ki, Elşad ölə bilər. Çünki Elşad ölən oğuldur. Öləsi oğlan deyil. Hələ də inanmıyorum. Hələ də inanmıyorum ki, mənim oğlumdur. İnanıram da, inanmıyorum da. Ki, yuxudum mən görürüm. Bu nə idi, mən başıma gəldim. Varım, yoxum, bir oğlum var idi, qapım bağlı qaldı, bax belə. Öz dediyi qız aldı. Hey, tələsirdi. Nə iş tutursa tələsirdi. Deyirdi ki, bu iş tez olsun. Əsgər, ocaq əmanəti, o dəmanəti. Bugünkü günəkən tələsdiyinə görə, özü belə tələsdikdə köçdüyünə görə bizə bir Məhəmməd verdi getdi, yadigar qoydu getdi. Məhəmmədinə şükür. Ancaq böyüsə atasının yerini versin. Tez açdı, tez də köçdü. Mən onu deyə bilərim. Hər şey oxşasın, atasına bəxt oxşamasın. Çünki atasının bəxti çox yaxşı olmadı. Əvvəli gəldi, axırı yaxşı olmadı. Telefonlara, televizyada görünür ki, mənim oğlum həqiqətən qan yerdir. Əsgər, ocaq əmanəti.